Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiya-Ukrayna gərginliyi bugünlərin xaotik informasiya buruğlanında o dərəcədə qəliz xarakter alıb ki, nə baş verəcəyini söyləmək çətindir. Və sözsüz ki, iki böyük ölkənin toqquşması və bunun da ehtimal ki, NATO-Rusiya müharibəsinə gətirib çıxarması Azərbaycana da təsirsiz ötüşməyəcək bir prosesdir. Əgər Rusiya müvəqqəti olaraq Ukrayna böhranından qalib çıxsa, deyək ki, Allah eləməmiş həmin ölkəyə növbəti təcavüz reallaşarsa və məsələn, Xarkov vilayətinin də işğalına nail olarsa bu, Azərbaycanın Qarabağ və Şərqi Zəngəzur torpaqlarının tam azadlığı, yəni Laçın, Xankəndi, Xocalı və s. problemlərinin də həlli məsələsinə necə təsir edə bilər? Bu barədə politoloq Cümşüd Nuriyev bədbin proqnoz verib. Əvvəla inanmıram ki, Rusiya Xarkovu işğal etsin, çünki bu ərazi ona o qədər də lazım deyil. Kremlin əsas məqsədi Mariupol ərazisini işğal etməkdir. Ona görə ki, Rusiya həmin şəhəri götürsə, birbaşa Qara dənizə quru yol açılır. Hazırda dəniz yolu ilə keçdən keçən körpü müvəqqəti işdir. Yəni, Kırım hələ tam şəkildə Rusiyanın deyil, çünki quru sərədləri yoxdur. Odur ki, Putin çalışacaq ki, fürsətdən yararlanıb Mariupol istiqamətində Azov dənizi sahillərini zəbt etsin. Əgər rusların bu planları varsa, belə çıxır ki, diqqəti Xarkovu yönəldi fikri yayındırırlar və Allah göstərməsin, Rusiya Ukraynada qalib olsa, bu Qarabağın yaxın gələcəkdə yenidən əlimizdən çıxmaq hissi deməkdir. Bu bir mənalıdır. Yəni, çünki diqqət edirsinizsə, elə ki, Putin Ukrayna ilə bağlı fikirlərində ciddiləşir. Ermənilər hamısı şirəyə yadaraşan it arısı kimi vızıldaşırlar. Araya kartun, yəni kimdir ki, gedir Moskvada Şuşanın Hadrutun taliyini həll edir? Politolog Ermənistan və Qarabağdakı hay toplumunun revanşist kəsiminin Rusiya güvənci amilinin hələ gündəmdə olduğunu diqqətə çatdırıb.